Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Əlimzadə və verilişimizin bugünkü qonağı Azərbaycan Liberal Demokrat Partiyasının sədri Fuad Əliyevdir. Fuad bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Fuad bəy, Azərbaycan Xalq Hərəkatında son olaydan danışaq. Hərəkatın yığıncağına polis basqını oldu və sonra polis belə bir bəyanat yaydı ki, basqın etməyib və o sizi oradan çıxaran obyektin yiyəsidir, sahibidir. Necə düşünürsünüz, bunun hansı səbəbdən törədiblər və əvvəlcədən sizə hər hansı bir xəbərdarlıq olunmu bu barədə? Yox, ümumiyyətlə xəbərdarlıq olmayıb və biz deməli, növbəti iclası hazırlaşırdıq. İlki bizdə olur, saat 12-də Qarabağ Komitəsinin, yəni ki, Azərbaycan Xalq Hərəkatının Qarabağ Komitəsi iclası olmalı idi, sonra bizim idarə edin. Onlar xəbər etmədən girdilər ofisə, bir 20-yə yaxın adam idi mülki geyimdə, 3-4 nəfər də polis geyimdə. Sənədləri götürdülər, orada olan idarə etmə üzvləri və Qarabağ komitəsinin üzvlərindən deməli, adları yazıb izahat götürdülər ki, siz burada neyinisiniz və çölə çıxartdılar. Ondan başqa düz bir saat ərzində elə bil ki, ofisin ətrafında deməli, yerləşən 3-4 çayxana var idi. Orada imkan vermədilər bizə çay içməyə. Ümumiyyətlə, çünki biz digər üzvləri gözləyirdik, gəlsinlər. Sonra xəbərdar edə bilmədik, yolda idilər. Və sizin də əməkdaşınız bunu belə deyək, həm şahidi oldu, həm sonra da dönəm sədrindən deməli, bir məlumat götürdü. Burada yenidirəm, sahibi ora dəvət etdilər və yəqin ki, təzyiqdən sonra o da bizim bağladığımız müqavilədən imtina elədi. Bu ilə bağlı biz dünənki iclasda qərar vermişik ki, o ofis sahibini məhkəmə verir. Çünki müqavilədə biz notarial qaydada bağlamışdıq və elə orada da qeyd olunmuşdu ki, əgər sahib, deməli, yerin sahibi bizi belə xəbərdarsız şey çıxardırsa, deməli, biz o məhkəmə, bizim hüququmuz var. Və yəqin ki, bu həftə biz artıq sənədləri verəcəyik ki, ofisin deməli, sahibi məhkəmə verəcəyik və təzminat istəyəcəyik. Onunla görüşmə imkanınız olur mu? O bildirib kimi ona təzyiqlər olub hər hansı? Yox, o yəni ki, təzyiq onu olub-olmayıb, onu heç bir söz deməyib. Sadəcə deyib ki, ofisi tərk etmək lazımdır. Fuad bəy, hərəkat yaranan gündən mətbuatda da bu barədə yazılır. Sizə qarşı böyük təzyiqlər var. Ümumiyyətlə, bu təzyiqlər siz nə ilə əlaqələndirirsiniz? Biz elə yanvar ayında biz ilk yığıncağa keçirdik. Belə həmin gündən bizdə həmin gün demək olar ki, 20-yə yaxın məclis üzvü saxlanmışdı. Ondan sonra demək olar ki, hər həftə, yəni ki, rayon təşkilatlarının üzvləri, sədrləri polisə çağırırdı və orta hesablamışıq biz, deməli, 8-9 saat orta hesablamışıq, yəni 8-9 saat onları da saxlamışdılar. Sonra da sözsüz ki, təzirlə edirlər ki, hərəkətdən uzaqlaş, iştirak etmə onların iclaslarında. Belə, sonra bıraxırdılar. Amma bizim 25 may miting təyin etmişdik biz, qərarımız var idi və mitingə bir həftə qalmış. Demək olar ki, bir 100-ə yaxın bizim deməli, həm məclis üzvü, ümumiyyətlə, fəalları və idarə heyətinin üzvlərini saxladılar. Və iki nəfər idarə heyətini ümumiyyətlə, birinə 15 sutka verdilər, obusuna 30 sutka verdilər və onlar o banda cil deyilən bir idarədə saxlanmışdı. İkinci bir, belə deyəm, dalğa, bu yenə deyirəm, biz 20 iyunda, yəni ki, 3-3 gün bundan qabaq biz təyin etdiyimiz yürüyüş mitinqə hazırlaşırdıq və yenə də bir həftə qalmış bizi ofisdən çıxardırlar. Yəni, bunlar onu göstərir ki, xalq hərəkatı yaranan gündən, yəni ki, öz potensialı, öz gücünü qoydu ortalığa və xalq hərəkatı hesab edirəm ki, bugün bir güc kimi formalaşıb, yəni ki, müxalifət və hakimiyyət də sözsüz ki, çalışır ki, o, belə deyək, o axını
belə bu formada saxlasın. Amma əksinə bu əks bir reaksiya verir. Belə təzyiqlərdən sonra bizim üzvlərimiz daha da çoxalır. Belə mən fikirləşirəm ki, bu ancaq bu bizim xalq hərəkəti güc olduğumuza görə belə bir təzyiqlər olur başlayır. Fuad bəy, siz Bakı İcra Hökumətinə yürüyüş mitingi ilə bağlı müraciət etmişsiniz və sizə yox cavabı verilir. Belə deyim, toplantılarınıza basqın olur, bu tək sizdə olmur, yadınıza gəlsin, Müsavat Partiyasının qərargahında marafona da basqın edilmişdi. Toplaşma azadlığı pozulur, ifadə azadlığı pozulur. Yaxşı, bəs bu partiyalar nə etməlidir? Bəli, bu ilə bağlı biz deməli, həm bizim 25 may ilə bağlı biz Bakı Şəhər İcra Hökumətinə müraciət etmişdik. O ilə bağlı rədd cavabı alandan sonra biz deməli onu məhkəmə vermişik. Artıq məhkəmə prosesi start verilir və ikinci məhkəmə prosesində start vermişik. Bu 20 iyul yürüyüş mitinqi ilə bağlı. Yenə də sözsüz ki, burada qanun pozuntuları birbaşa hakimiyyət tərəfindən pozulur. Bizim sizlə qeyd etdiyiniz ki, bu bizim söz azadlığı, toplaşma azadlığı haqqında qanunlar pozulur. Biz çalışırıq, yenidirəm, biz çalışırıq hüquqi tərəfi həll edək və sözsüz ki, indi 20 o həmin o bizim ofisdən çıxartma günü deməli ondan sonra məni Avropa İttifaqı və Amerika səfirliyinə dəvət etdilər. Deməli, onunla bağlı məlumat istədilər ki, əldə etdilər ki, nə baş verir sizdə. Sözsüz ki, mən orada məlumatları deyəndə ki, bu bizim bir idarə heyətinin üzvünü Yavər bəy, misal üçün, əlləri bağlayıb toka verirdilər. Onlar hamısı toxudur. İşgəncə çox, mən misal üçün, özüm işləndə onunla çox pis olmuşdum. Yəni ki, baxın, bu neçənci biz əsrdə yaşayırıq, neçənci ildir bugün. Ha, belə bir hərəkətlər edirlər. Nədən qorxurlar, nədən çəkilmək? Deməli, bunlar, belə deyək, o üzdə deyirlər ki, bizdə demokratiya var, söz azadlığı var, amma belə deyil. İskəndər bəyin adına bağlayırdılar bu təzyiqləri çox zaman. Deyirdilər ki, İskəndər bəy ilk öncə rəhbərlik etdiyinə görə, onun şəxsən özünə görə bu qədər təzyiqlər var. Ancaq biz gördük ki, o xəstəxanaya yerləşdirilən sonra, səhhəti ilə bağlı problemlər yaranandan sonra da təzyiqlər davam edir. Tamamdır, bəli. İskəndər bəy ilə bizə əlaqə saxlaya bilmir. Onun əhvalı, halı necədir? Son məndə olan məlumata görə, belə deyək, Tərtər rayonunda idi o. Bəli. Və həkimlərin nəzarətində belə 2-3 gün yayılmışdı. Halı pisləşmişdi. Və onu Bakıya gətirdilər, klinikada. Hər halda əməliyyatı hazırlaşır və səhv etməyirəmsə avqust ayında onlar əməliyyat planlaşdırırlar. Amma onun o sonuncu video çıxışında və o video çıxışından sonra bizim bir qrup idarə heyətinin üzvləri və fəallar onunla görüşüb. O özü deyirdi ki, biz sentyabr ayına qədər, deməli sentyabr ayından sonra mən artıq tam aktiv fəaliyyətə başlayacağım. İndi səhətdə problem var, inşallah da o da yəqin ki, güzələr. Allahdan şəfa diləyirik İskəndər bəyə. Fuad bəy, Azərbaycan Xalq Hərəkatı parçalandı, belə deyək ki, iki təşkilat yarandı. Sizcə bu hansı zərurətdən baş verdi və belə bir sual var. Bu sizin Azərbaycan Xalq Hərəkatını, belə deyim, nüfuzdan salmır mı? Yox, əksinə bu onu göstərdi ki, hakimiyyət öz istəyinə nail oldu. Yəni ki, o parçalama baş verdi və hakimiyyət istənilən bir güc olan deməli qurum sözsüz ki, parçalayır və onu güya ki, nüfuzdan salır. Əksinə biz gücləndik. İndi də çalışırlar bizim sıralarımıza öz adamlarını belə deyək, göndərsinlər, amma biz həmin bu hadisələr onu göstərdi ki, biz bütöv bir komanda kimi, biz güc kimi biz artıq fəaliyyət göstərə bilərik. Yəni ki, İskəndər Həmidov səhətdə. Yəni ki, olmayandı. Yəni ki, indirəm, onun səhətində problem var idi və o bandacılığa aparılan şəxslərə bizim idarə heyəti və fəalları getdilər. Düz bandacılığın yanında onlara dəstək verdilər. O, böyük bir göstəricidir. Yəni ki, elə orada bir 30-40 nəfər apardılar həmin gün dəstək verənləri. Yəni ki, onu göstərdi ki, bir komanda kimi biz işləyə bilərik və bizim uğurumuz olacaq inşallah. Amma parçalanmaq deyəndə ki, mən burada bir neçə dəfə qeyd etmişdim ki, orada buna, idarə heyətin, yəni ki, o vaxtı
belə deyək, internet kanallarının biri yaxınlıq edirdi və onun rəhbərliyi çalışırdı elə qarşı durma yaratmaq, bir idarəyətin üzvünün başqa bir idarəyətinin yəni üzvünə bir mənfi bir fikir yaradırdı və sonra əksinə ona deyirdi başqa söz, buna deyirdi başqa söz və bunun nəticə oldu ki, artıq orada idarəyətin üzvləri bir-birinə qarşı başladılar, belə bir inamsızlıq yarandı, belə bir kampaniya başladı. Amma əslində heç nə yox idi. Əslində o adam öz elə bir ki, hakimiyyətlə bir yerdə bu bizim xalq hərəkatı idarəyətini belə deyək, parçaladı. Amma parçalama baş verib, əsas əksəriyyət idarəyətin üzvləri burada qaldı və orada 3-4 nəfər bugün fəaliyyət göstərir. Ümumiyyətlə, təşkilat yaranan gündə belə bir fikir var idi ki, o rangda olan siyasətçilər bir araya gəlib bir yerdə ortaq bir fikrə gələ bilməzlər. Çünki onların hər kəsənin öz belə deyim, hörməti var, öz fikri var və bu fikir toqquşması baş verə bilər. Niyə ki, yəni ki, biz elə hələ yaranmamasından qabaq biz İskəndər Bey, sonra digər o idarə üzvləri, kansiklər artıq qol çəkdilər, imzaladılar. Biz 2-3 ay elə məsləhətləşmələr aparırdıq, söhbətlər edirdik. Yəni ki, əgər biz buna razılıq vermişiksə, deməli, orada biz, məsəl üçün, partiya nəsibədə qoyurdu kənarda. Yəni ki, kim liberal demokratı, kim müsavatçıdır, misal üçün, kim başqa bir partiyanın üzvidirsə, biz onu qoyurdu kənarda, biz ümumi bir məqsədlərimizə görə burada toplaşdıq və imza da attıq sənədə. Ona görə bu fikrinə razı deyiləm. Fuad bəy, cəmiyyətdə ən çox danışılan belə bir fikir var ki, müxalifət cəmiyyəsi eyni bir ideya uğrunda mübarizə aparsa da, nədənsə bir araya gələ bilmir, cəmlənib bir, belə deyim, təşkilat da olmasa bir yerdə hərəkət edə bilmir. Sizcə bu birliyin olmamasının səbəbi nədir? Yox. Mən ümumi bütün yəni, müxalifət partiyalarını... Bugün, misal üçün, iki güc var, belə deyək, yəni ki, iki mərkəz var müxalifətdə, Milli Şura və Azərbaycan Xalq Hərəkatı. Yəni ki, vacib deyil ki, biz birləşirik, biz onsuz bir məqsədə, bir yol gedirik. Yəni, sadəcə onların, ola bilər, taktiki, strategiyası başqadır, bizim fikirlərimiz başqa. Amma əsas odur ki, bizim hədəfimiz hakimiyyətdir, yəni ki, bugünkü iqtidardır. Biz birbirimizə, biz yaranan gündən demişdik ki, biz alternativ deyirik və bugün də biz hesab edirik ki, Milli Şura və Azərbaycan Xalq Hərəkatı bir yolda gedir, yəni ki, bir, belə deyil, müxalifət düşərgədə eyni fikirlər səsləndirir. Sadə yenidirəm, onların taktiki baxışları ola bilər başqadır, onların addımları ola bilər başqadır, amma o deməkdir ki, biz onlarla razılaşmırıq. Yəni ki, bizim öz yolumuz var və bizim tutaq ki, fərqimiz ondan ibarətdir ki, mən belə fikirləşirəm ki, biz daha bir bazı geniş spektri həyata edirik. Yəni ki, bizdə təkcə partiya üzvləri deyil. Bizdə həm Qarabağda döyüşçülər var, qazilər var, keçmiş deməli, elçi beyin hakimiyyətdə nazirlər var və s. Yəni ki, biz daha bir bazı geniş spektri həyata edirik. Amma yolumuz eynidir. Biz bu hakimiyyətlə, bu iqtidarla mübarizə aparırıq. Yadıma gəlir, Qarabağ Komitəsinin iclaslarının birində İskəndər Həmidov sizin hərəkatın nəzdində Qarabağ Komitəsini yaratmaq fikrini irəli sürəndə böyük narazısılığa səbəb olmuşdu orada. Sizcə nə dərəcədə doğrudur eyni məqsədlə iki ayrı-ayrı Qarabağ Komitəsi? Yox, birincisi bu bizim hər bir partiyanın, belə deyək, bizim ümumiyyətlə liberal demokrat partiyasının bizdə Qarabağ Komitəsi var. Yəni ki, gündəmdə saxlayan bir, belə deyək, məsələdir. Sizcə hər bir təşkilatın nəzdində olmalıdır? Yəni ki, bunu nə problem, heç bir problem mən görmürəm. Yəni ki, o olmalıdır. Yəni, çünki bugün bizim hamımızın Qarabağ problemimiz var. Yəni ki, yenidirəm. Siz Qarabağ Komitəsi ilə bu məsələlərdə əlaqə saxlayırsınızmı? Akif Namun, bəli. Keçmiş Akif Namun da artıq. Bizim Qarabağ Komitəsinin həm sədrləri var, Həsən Bey və Rıza Bey. Yəni ki, o işinə onlar məşğuldurlar və çox təəssüf ki, misal üçün, biz Qarabağ mitingi təyin edəndə 20 iyul, yəni ki, nəzərdə tuturam, yəni yürüyüş mitingi. Biz onu iyun ayında elan etmişdik, iyunun əvvəlində. Çox təəssüf ki, Qarabağ Komitəsi 23-ünə təyin etdi. Yəni ki, amma mən fikirləşirdim ki, onlar bizlə bir yerdə həmin o yürüyüş mitingi, deməli, həm təşkilatçı da ola bilərdir, həm də ümumiyyətlə iştirakçı ola bilərdir. Amma bu da yenidirəm. Onlar qərar verdilər ki, 23-ündə keçirmək istəyirlər, keçirsinlər. Yəni, bugün də mən belə dünən sosial şəbəkələrdən tanış oldum ki, onlar bugün hazırlaşırlar həmin o mitingi. Burada yenidirəm, hər bir təşkilat Qarabağ məsələsini qaldırmalıdır.
Sözsüz ki, tək bir təşkilatı qaldıra bilər, ümumi bir dəri masada keçirib qaldıra bilərlər bu məsələni. Burada heç bir problem görmürüm. Fuad Bey, sosial şəbəkədən danışdınız. Qurban Məmmədovun sosial şəbəkədə noyabr ayında inqilab çağırışı var. Siz bu çağırışlara qatılırsınızmı? Ümumiyyətlə, bunu ixtişaş sayanlar var. Sizcə bu nə dərəcədə düzgündür? Oturub inqilab çağırışı edəsən. Çünki inqilabın dağıdıcı olduğunu hamımız bilirik. Ümumiyyətlə, mən Qurban Məmmədov yenidirəm. Mən elə bundan qabaq qeyd etdim ki, Azərbaycan Xalq Hərəkatının elə parçalanmanın səbəbkarı və Qurban Məmmədov olub. Elə Azər Freedom-u mən nəzərdə tutmuşdum. Yəni ki, bilirsiniz necə, bugün həmin o çağırışlara, mən sadəcə mən yenidirəm, öz fikrimi deyirəm, Xalq Hərəkatının üzvü kimi deyil, öz fikrimi deyirəm. Yəni ki, bu çağırışlar ziyanlıdır. Yəni ki, bugün birincisi sən özün gəlməlisən bura. Mənim yadımda da keçən dəfədə o bir payız axşamı demişdi ki, çıxın küçələrə, bizim gecini deyəlim. Yəni ki, biz biraz qeyri ciddi yanaşıram onun sözlərinə və çağırışlarına. Lalə Şövkət böyük barışıq planı haqqında belə bir elan getdi ki, Lalə Şövkətin böyük barışıq planı var. Yəni ki, xəbərdarsınız bundan. O, müxalifət və iqtidarın ümumi bir maraqlar uğrunda barışığa getməsinin planını qurub, belə deyək. Və gündəmə gəldi, amma sonradan bu o qədər müzakirə olunmadı. Sizcə belə bir hal baş verə bilərmi ki, iqtidarla müxalifət hər hansı bir məsələdə barışığa getsin? Yox, mən onun təklifindən ümumiyyətlə rast gəlmədi bu təklif. Amma bundan qabaq biz müxalifət olaraq bir neçə partiya diyaloqa, deməli, bir neçə dəfə müraciət etmişik iqtidar müxalifə əcəlına. O da 15-ci ildə baş verdi, cəmi 4 dəfə görüş oldu iqtidar müxalifət parçalarının, prezident aparatının ictimai siyasi şöbənin Əli Həsənovla. Ondan sonra bu məsələ bağlandı və yəni ki, barışıq yenidirəm. Bugün, bizim təşkilatımız, Qarabağ Komitəsi, Qarabağla bağlı miting belə deyək, təyin edir. İcazə verilmir. Niyə? Yəni ki, biz axı belə deyək, bu seçki mitingi istəmirik ki, və yaxud da ki, istifa demirik ki, biz Qarabağ problemi ilə bağlı biz sözümüzü demək istəyirik ki, beynəlxalq aləm birisini yenidirəm. İndi hakimiyyət məktubda yazır ki, onlar bunu çalışırlar, nə bilim, çatdırsınlar beynəlxalq aləmi, amma onların öz işləridir. Amma bu xalq da deməlidir, bu müxalifət də yəni, sözü deməlidir. Və barışıq yenidir. Barışıq da burada ola bilərdi. Yəni, həmin mitingə icazə verməyi və mitingdə hakimiyyətin iştirakı da vacib olmalı. Yəni, niyə də olmasın? Yəni ki, onlar sadəcə yenidirəm. Hansı bir yübiley belə, dırnaz, qara yübiley gələndə, 20 illiyin, misal üçün, 20 yanvarın 20 illiyini. Onlar çıxırlar küçələyə və yenidirəm. Məcbur edirlər, cəmaatı çıxsınlar, belə deyək. Düzdür, könüllü də gəlin ora olur. Sözsüz ki, 20 yanvar bu hamı bir faciəsidir. Amma nə qədər mən deyirəm ki, tələbələri və başqaları belə şeylər baş olub xallar. Niyə biz yübiley, qara yübileyləri gözləməliyik? Niyə? Elə bunu verir, hakimiyyət özü təyin etsin, misin ki, biz də gəlir orada iştirak edək. Fuad bəy, siz o fikirlə razısınızmı ki, dəfələrlə Zakir Həsənov da bu sözü deyib, Elmar Məmmədiyarov da bu sözü deyib ki, beynəlxalq vəziyyət Qarabağ məsələsinin silah yoluyla, güc yoluyla həll olunmasına imkan vermir, şərait yaratmır. İmkan vermişsə, onda niyə görə biz bu qədər milyardlar xərcləyirik, müdafiə nazirliyəm, silah alırıq, tank alırıq, niyə onda verir? Əgər verilmirsə, onda sakitçə elə bu pulları verir qaçqınlara, kimə ki, deməli, bu astaniyyatlı ailələrə. Belə oturaq, gözləyək ki, nə vaxt beynəlxalq belə deyək, təşkilatlar, o ölkələr bizə icazə verəcək, sülh yolundan bunu həll edək. Yəni ki, bu düzgün bir yanaşma deyil axı. Aprel ayında döyüşlər, 4 günlük, 3 günlük döyüş. Onu göstərdi ki, biz torpaqlarımızı azad edə bilərik. Sadəcə yenidirəm, qərar lazımdır. Gürcüstanda baş vermiş o hadisə ilə bağlı sizdən soruşmaq istərdim. Yəni, sizin bir müxalifət partiyası olaraq ya və yaxud Azərbaycan Xalq Hərəkatı olaraq bəyanat verdinizmi? Və yaxud, belə deyim, hər hansı bir dövlət təşkilatına, bəli sərhəddə baş verən məlum hadisə ilə bağlı, hər hansı bir dövlət qurumuna bir
öz fikrinizi, bəyanatınızı bildirdinizmi? Çünki siz də bilirsiniz ki, hətta Qarabağ problemi də belə xırda torpaq iddiaları ilə başlandı. Dövlət strukturlarına biz bəyanat vermişik, məktub göndəribdik. Amma ümumi partiyanın mövqeyi olub, gedib mətbuatda. Sözsüz ki, biz bunu pisləyirik. Yəni ki, baxın, yəni ki, əskəri gəlib, adi bir vətəndaşlar yaxınlaşır, hətta silahı götürür. İndi əskərdə olan hər bir belə bilir ki, yəni ki, ümumiyyətlə orada bir qarovulun bir nizamnaməsi var. Yəni ki, dur, dayan, atmaq birinci güldə yuxarı, sonra artıq əgər gəlirsə üstünə vurmalısın. Yəni burada heç nə baş vermir. Burada elə bir rahatça gəlib 3-4 nəfər götürüb də belə hadisə baş verir. Yəni ki, mən bu yaxınlarda elə bir misal çəkdim. Matias Rust 87-ci ildə balaca bir samolyotla keçdi sərhədi SSR-in vaxtında. Gəldi, qırmızı meydana düşdü. Növbədə olan əskər, komandiri, 3 general, müdafiə naziri dərhal istefaya göndərildi. Dərhal. Yəni ki, bu olmaz bir. Burada amma heç nə baş vermir sərhəd qoşunların rəisi, komandiri. Yəni ki, rahatçı da oturub. Digər komandirlər. Və hətta əskərlərə qarşı hər hansı bir tədbir görüldüyü barədə heç bir xəbər yoxdur. Heç bir yoxdur, əlbəttə ki. Bizim dostlarımızdır, qardaşlarımızdır. Söhbət yəni, amma onları tutmaq belə deyil, onlara cinayət açılmalıdır. Olmaz belə şeylər. Yəni ki, yenidirəm. Çox təəssüf ki, mən deməli, elə bir misal çəkim. 2004-cü ildə Moskvada olanda, deməli, orada tikinti gedirdi. Yazılmışdı, Nova Naxçıvanski Armiyanski Manastır. Artıq fundamenti başı tikirdilər. Mən gəldim burada mətbuat konferansı elədim və Naxçıvan qazeti buraxırdılar. Gəldim burada mətbuat konferansı elədim. Dedim, hamı bizim orada o vaxt ki, VAK işləyirdi, güya işləyirdi. Bu neçənci ildə baş verdi? 2004-də. Sonra hamı bizim səfirlik. Niyə bu hansı bir aksiya keçirdin? Niyə bu bizim səfirlik müraciət etmir o vaxtı səfir etmir? Məsələn, Luşkov idi. Həmin bu Qarabağ məsələsi, siz deyim ki, xırda bir məsələdən başlanmışdı. Sonra yəni, Qarabağ qazeti başladı, bıraxmaq, belə bir yayıldı, təbliğat apardılar. Və sonra da gəlib işğal etdilər. İndi bu Naxçıvan məsələsi. Onlar neçə illərdir bu məsələyə hazırlaşılır. Artıq Moskvada Naxçıvan qazeti bıraxır. Artıq bu, həmin o kilsəni tikib qutarıblar, manastırı, fəaliyyətdədir. İndi ora gəlib gedən hamısı da görür ki, yazılıb Novo Naxçıvanski, Armiyanski. Yəni, sən artıq bu tarixə düşürürsün. Biz burada bizim torpaqlarımızı sübut edə bilmirik ki, bu bizimdir. Amma ermənilər çox asanca bunu edirlər. Sizcə nəyə görə o Rusiyadakı diasporamız, çünki səfirimiz ən azından Polad Bülbüloğlu buna bir reaksiya verməlidir? Yox, Polad Bülbüloğlu deyildi, başqa bir adam idi. Çünki onlar hamısı biznes başları qarışıb. Həmin o vaxtın da başları biznes qarışmışdı. Məni orada dəvət etmişdilər, deməli, o vaxtın qurultayına. Orada prezidentlər iştirak edirdi. Onda sədir kim idi vaxtda? Mən yadımdan çıxmışlar, ümumiyyətlə. Yox, yox, sunun sədə o başqa bir təşkilatdır. Deməli, mənə misal üçün verdilər dəvətnamə. Yəni, sözsüz ki, verdilər, amma mən sonra orada oturanda işitirdim ki, biri alıb dəvətnamələr. Yəni ki, 3-4 nəfər, 5 nəfər zalda oturanları satıblar. 5.000-ə, 10.000 rublə, 5.000 rublə, 10.000 rublə. Gəldim, dedim, yəni həmin şeydə mən məsələn burada dedim, mətbuata da verdim, dedim, axı olmaz prezidentlərin görüşüdür bu. Bu dəvət naməni necə sən satırsan? Sonra da mənə təzyiqlər gəldi, həmin o vakın rəhbərliyindən, yəni ki, müəyyən şeylər olmuşdu. Yəni, başları qarışıb alıverə, ona görə də belə nə lobby orada lobbyçilik elə bilirik, nə kiməsə bir təzyiq edə bilirik. Ermənilər də bunu həmişə istifadə edir. Fuad bəy, bayaq qeyd etdiniz xaricdə olan neqativ halları. Bu günlərdə Rövnəq Abdullayevin oğlu ilə bağlı olan məsələ. Yəni, bu sərhəd məsələsi kimi heç bir sorğu-sual olunmadı, hesabat tələb olunmadı. Rövnəq Abdullayevin külli miqdarda vəsaiti olan saatının hesabatını da heç kim soruşmur. Sizcə bu susqunluğun, bu hesabat istənməməsinin səbəbi nədir? Səbəb, təkcə Rövnəq Abdullayev yox, orada elə istənilən bir jək müdürü bir dənə tərpəsi, orada nə qədər pullar çıxır, nə qədər villalar çıxacaq, qızıllar çıxacaq, təkcə bu Rövnəq Abdullayev. Demək, bu bir şəbəkədir belə deyək. Əlbəttə ki, bunlar hamısı bir şəbəkədir və hakimiyyətin belə deyək də, bu əsas siyasətidir də.
Yəni ki, imkan verir sənə qazanmaq, dövlət büdcəsini verir deyə talamaq, susurlar. Yəni ki, bir söz desələr, deyəcək ki, mən çalışım, korrupsiyada, bu da yəni ki, bu büdcədən bir 10 milyon ayırır, 18 milyon gedir ciblərə, 2 milyon qalır, misal üçün, bu. Mingəçevirdə o baş vermişdi işıq, kolaps, yəni ki, olanda. Yəni ki, o etibar periverdi qalmışdı, nə desin? Çünki bilir ki, o pul ayrılıb, amma heç nə yoxdur, yoxdur. Heç bir məsuliyyətə də cəlb olunmadı. Heç bir məsuliyyətə cəlb olmadı. Və susu da oturdu, başqa heç nə olmadı. Yəni, bunlar bir komandadır da, belə deyir, korrupsiyon bir komandadır. Ona görə bir, heç bir-birinə söz demirlər. Fuad bəy, son sualım, Azərbaycan Xalq Cəbhəsinin 30 illiyi keçirildi. Bu, ayrı-ayrı regionlarda kiçik tədbirlər də olsa, insanların özü tədbir keçirsə də, dövlət səviyyəsində, belə deyim, böyük, geniş bir tədbir keçirilmədi. Sizcə bu nə dərəcədə düzgündür? Xalq cəhbəsi, siz elə dövlət tədbirlərində hər dəfə olan haqqında, ümumiyyətlə, xalq cəhbəsi haqqında o hakimə dövründə biz eşidirik də sözlər, hansı mənfi sözlər olub. Ki, güya ki, bugünkü bizim yaşayızımızın belə pis olmağını xalq cəhbəsinin günahkardır. Dədim, onlar cəmi bir 9-10 ay olublar, amma siz 30 ildən çox hakimiyyətdəsiniz. Yəni ki, onlar 9 ay ərzində əksinə o qədər belə deyək, müsbət işlər görüblər xalq üçün, dövlət üçün. Amma siz 30 il ərzində elə belə deyək də dağıdıb sökmüşsünüz Respublikanı. Ona görə də sözsüz ki, onların mənfi münasibət bəsləyir olur. Bundan sonra olur, bir yaxşı bir iş onlar deyəcək. Yəni, və yaxud da hansısa bir tədbir keçirəcək xalq cəhbəsinin 30 ilinin bağlı. Fuad bəy, təşəkkür edirəm, vaxt ayırıb salamınıza cavab verdiniz. Çox sağ olun. Siz sağ olun, çox sağ olun. Bugünkü bu qədər əziz tamaşaçılar, xatırladım ki, verilişimizin bugünkü qonağı Azərbaycan Liberal Demokrat Partiyasının sədri Fuad Əliyev idi. Sağ olun, salamat qalın.